Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital-ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz hemoroid və anal çatlar və bu xəstəliklərin cərrahi müalicəsi haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital-ın həkimi, uzman cərrah Xəyal Aslanovdur. Xoş gəlibsiniz, doktor. Xoş gördük, sağ olun. Və söhbəti keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Uzman ortoped travmatoloq Kənan Mirizadə Baku City Hospitalda icbari tibbi sığorta ilə travma idman zədələri, onurğa deformasiyası, artroplastika, uşaq ortopediyası, ortopedik onkologiya ilə bağlı əməliyyatları icra edir. Həkimlə əlaqə saxlamaq üçün 051 988 68 38 nömrəsinə zəng edə bilərsiniz. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Doktor, biz sizinlə hemoroid və anal çatların cərrahi müalicəsi haqqında söhbət aparacaq. Müalicə keçməzdən öncə istəyərdim, ümumiyyətlə bu xəstəliklər haqqında məlumat verərdiniz. Hemoroidi yaradan əsas səbəblər nələrdir? İlk öncə belə deyim, proktolojik xəstəliklər çoxu zaman insanlar tərəfindən sadəcə hemoroid və ya çat olaraq düşünülür, amma fərqli xəstəliklər də var, bunlar anal kandilomlar, anal fistüllər, anal abseslər, bunlar da bənzər şikayətlər yarada bilir. İlk öncə hemoroid hastalıklarından bahsedecek olursak, xalq arasında buna işte gemoroid veya babasil de deyirlər. Təməl yaratma səbəbi bir şəkildə abdominal basınc, yəni qarın içi basıncın, təzyiqin artması nəticəsində anal yastıqcıqlarda olan damarların şişməsi və xaricə doğru çıxması olaraq tarifləsək yanlış olmaz. Hemoroidlərin iki tipi var. İç hemoroidlər var, xarici hemoroidlər var. Bunların klinikası, əlamətləri və müalicəsi bir-birindən fərqli olur. Amma bunu qeyd etmək istəyirəm ki, hemoroid hər insanda var və olması gərəkən bir orqandır. Hemoroidlər bizim böyük tualetimizi tutmamızda yardımcı olan və buna %20-lik bir katkı ilə dəyər sağlayan bir orqanlardır. Doktor, bəs əməliyyat olunduğu zaman həmin orqanlar tamam çıxarılır mı? Çıxarılırsa onun funksiyasını hansı orqan, belə deyək də, hansı orqan həyata keçirir? Belə deyim, dediyim kimi %20, böyük tualetimizin tutulmasında %20, amma %80-ində zaten internal və eksternal sfinkter dediyimiz əzələ təbəqələrimiz var ki, bunlar böyük tualetin tutulmasında əsas rol oynayanlardır. Hemoroid xəstəliyi, hemoroid dediyim kimi bir orqanda, amma hemoroid xəstəliyi əlavə simptomlar olduğu zaman buna xəstəlik deyirlər. Bunun indi simptomlarını biz sonrasında bəhs edərik. Amma hemoroid xəstəliyi elə hər zaman birinci növbədə cərrahi deyil. Bu iç hemoroidlərin 4 mərhələsi var və birinci, ikinci mərhələlərdə çox zaman əməliyyat icra olunması tövsiyə olunmur. Üçüncü, dördüncü dərəcədə isə bəli, hemoroid əməliyyatı lazım gəlir. Əməliyyat sonrasında onun yerini alan bir orqan yoxdur və hər zamanda tamamən çıxarılmır. Lazımlı olan paket dediyimiz şişmiş bölgələrin çıxarılması icra olunur. Bəs dərmanla müalicəsi mümkündürmü? Bəli, ilk öncə dərmanla deyil, hətta həyat dəyişikliyi dediyimiz, lifestyle modification dediyimiz ingiliscəsində tövsiyələrdə bulunuruq. Bunlar nələrdir? Yəni, hemoroid xəstəliyinin ilk
vurğuladığım təməl yaranma səbəbi qarın içi təzyiqin artması ilə anal bölgədə olan damarların dışarıya doğru genişlənməsidir. Qəbizlikdir. Bəli, birinci növbədə qəbizlikdir. Uzun müddət qəbizliyi şikayət olan insanlarda tualetdə çox fazla güclənmə, gücənmə, ıqınma gibi və tualetdə çox uzun süre oturma olan insanlarda bu görülə bilir. Bundan başqa qarın içi təzyiqi artıran tək səbəb qəbizlik deyil. Yəni, ıqınmaq, gücənməyi tək o yaratmır. Xronik öksürüyü olan insanlarda, devamlı xronik öksürüyü olan insanlarda qarın içi daxil təzyiqi artır. Kök, piylənmə xəstəliyi olan insanlarda artır. Köklük də səbəbdir, doktor. Bəli, bir risk faktorlarından biridir. Digəri hamiləlik. Bildiyimiz kimi çoxu zaman hamilə xanımlarda özəlliklə 6-cı ayından sonra o bölgədə dışarıya doğru çıxan bir varikoz genişlənmələr, işte hemoroidlər olur. Bunlar hamiləlik sonrasında zaten spontan olaraq öz özünə keçir. Bunu ağır yük qaldırma, ağır fiziki egzersiz, bunların hamısı qarın içi daxili təzyiqi artırdığı üçün hemoroidin yaranma səbəblərindən biridir. Hansı hallarda əməliyyat göstəriş olur, doktor? Əməliyyat İki şəkildə olur. Bir, iç hemoroidlər, yəni daxili hemoroidlər 3-cü və 4-cü dərəcədə isə nə demək olduğunu izah edeyim. 3-cü dərəcədə xaricə çıxan toxumalar öz-özünə içəri keçə bilmir. Yəni, defekasiya, böyük tualeti sonlandırdıqdan sonra toxumalar içəriyə spontan olaraq keçmirsə, bu 3-cü dərəcədir. Əl yardımı ilə içəri itmək gərəkir. 4-cü dərəcədə isə əl yardımı ilə daxil içəri itilə bilmir, dışarıda doğru şişmiş və qan damar sistemi pozulmuş, qanlanması pozulmuş, siyah rəngdə pakelərin olmağı da əməliyyat indikasiyonudur. 3-cü və 4-cü dərəcə iç hemoroidlər. Xarici hemoroidlərdə isə daha çox bunlar ağrı ilə baş vururlar və bu zaman ağrı olduğu zaman xarici hemoroidlərdə tromboz dediyimiz bir olay olduğu zaman isə əməliyyat göstərişidir. Bəs hansı hallarda bu cür əməliyyatlardan sonra bağırsaq daralması yarana bilər? Ümumiyyətlə, bağırsağın daralması mümkündürmü bu əməliyyatlardan sonra? Bağırsağın deməyelim, anal dəliyin deyelim, anal bölgənin daralması mümkündür. Bu özəlliklə 3 hemoroid paketinin, yəni normalda hər insanda çoğu zaman %90 3 hemoroid paketi olur, dışarıya çıxan 3 toxum olur. Onun 3-ünü də eyni zamanda əməliyyat zamanı, bu zaten 4-cü dərəcə dövrədə olur daha çox, 3-ünü də aldığımız zaman, kəsdiyimiz zaman, çox geniş sağlam toxumaları çıxartdığımız zaman, yəni qorumadığımız zaman, 2 paket arasında dəri körpüsünü qorumadığımız zaman anal stenoz dediyimiz, darlıq dediyimiz durum yarana bilər. Hər halda bağırsaq elə bir orqandır ki, bu qeyd etdiyiniz layihədə çox böyük bir, belə deyək də, əlinizdə bir material olmur ki, istədiyiniz kimi də işləyə bilərsiniz, istədiyiniz kimi əməliyyat edə bilərsiniz. Təkrar əməliyyatlar daha da çətinlik yaradır mı bir cərəhə? Bəli, daha çox çətinlik yaradır təkrar əməliyyatlar. Ona görə də ilk əməliyyatda bütün gücümüzü, qüvvəmizi doğru düzgün şəkildə icra etməyə yönəlməliyik. Mən onu qeyd etmək istəyirəm ki, bu hemoroid xəstəliyi olan xəstələrdə təməl şikayət anal bölgədə tualet sonrası, tualet kağızına gələn və ya direkt klozetə gələn bir qanaxma olur. Hətta bu qanaxma bəzən çox ciddi miqdarda olur, xəstənin qorxmasına səbəb olur. Burada tamaşaçılarımıza özəlliklə vurğulamaq istədiyim nöqtə odur ki, hər anal bölgədən qanaxması olan xəstə hemoroid deyil. Hemoroid olsun və ya olmasın, dışarıya çıxan toxuma olsun və ya olmasın, 40 yaş üstündə, 45 yaş üstündə bu şikayətləri olan və yeni yaranan, qəbizliyi yeni yaranan xəstələrdə mütləq bir şəkildə öncəsində kolonoskopi icra olmalıdır. Xərçəng ehtimalına mı doktor? Olası bir bağırsaq xərçənginin olmadığından əmin olduqdan sonra müalicəmizi etmək. Çünki hemoroid bir kanser deyil, benim bir hastalıqdır, bir problem deyil, maksimum tedavisi cərrahidir, bununla da iş bitir. Amma olası bir xərçəngi atlamamaq lazımdır. Onun üçün mütləq bir şəkildə kolonoskopi etməlidir. Hansı hallarda istifadə olunan şamlar artıq faydası olur, doktor? Ümumiyyətlə, müayinədən keçmədən hemoroid əleyhinə şamların istifadəsinə necə baxırsınız? Təbii ki, bir cərrah olaraq bunları heç xoş qarşılamıram, doğru hesab etmirəm. Belə deyim, xəstəni cərrah müayinə etməlidir, ölçüsünü almalıdır. Nə şikayətiniz var? Nə qədər sürədir bu şikayətiniz var? Nə zaman başladı? Ailənizdə bir kolorektal kanser
ölçüsü varmı yaxınlarınızda və ya bir ishaliniz varmı? Tualetinizi yaparkən tam boşalmama, tam böyük tualetinizi yapamama gibi durumlarınız varmı? Bunların hamısını sorğulayıb şübhəli əlamətlər olduğunda öncəsində bir kolonoskopiya. Kolonoskopiya yaptıq, təmizdir. Bizim bir hemoroid hastalığımız var və bunun tedavisindən məşğul olmalıyıq, müalicəsindən. Burada artıq biz mərhələləndiririk və mərhələləndirmə kolonoskopiya ilə olmur, fizik müayinə ilə olur və o toxumaların nə qədər dışarı çıxıb-çıxmadığına bağlı. Evet, birinci, ikinci dərəcədə bir hemoroid hastalığımız varsa, mən şamların çox tərəfində olmayan bir həkiməm. Daha çox kremlərin kullanılması, çünki şamlar anal delikdən daxilə qoyulanlar problemlər yarada bilər. Anal bölgənin yaralanması bir kanaxma riskini artıra bilər. Birinci, ikinci dərəcədə bir hemoroid varsa, ilk öncə həyat stili dəyişikliyi və bəzi ilaçlar. Bu ilaçların çoxu, bu dərmanların çoxu ağrı kəsicidir. İçlərində bəzən dərmanlar var ki, onlar tromboflektik dediklərimiz, venotrop dediyimiz dərmanlardır ki, damarların o varikoz genişlənməsinin qarşısını alır. İlk öncə qəbizliyi müalicə edəcəyik. Əsas təməl səbəb %70 qəbizlik olduğu üçün ilk öncə onun müalicəsini yapacaq, onu aradan qıracaq və digər bizim tövsiyələrimizlə ki, bunlardan biri sıcaq oturma banyosudur, isti su tutulmasıdır, tualet eğitimidir, nə qədər sürə tualetdə oturacaqsan və xəstələrimizin qidalarında mütləq bir şəkildə lifli qidaların artırılması olacaq ki, qəbizlik qırılsın. Bundan sonra birinci, ikinci dərəcədə əgər ki, geçmirsə, sadəcə qanaxma olaraq varsa, o zaman cərrahi deyil, bəzən lazer dediyimiz tedavisi yapılır, lazer uygulaması. Doktor, bir də tamaşaçılarımız soruşurlar ki, əgər mən hemoroidla bağlı bir əməliyyat keçirsəm, həkim zəmanət verə bilərmi ki, yenidən hemoroid yaranmayacaqdır? Bunun zəmanəti ola bilməz təbii ki, tibdə heç bir zaman ki, vuraq ki, dörd etmir, amma 3 paket dediyimiz, yəni çünki hemoroidlər 3 bölgədən çıxır daha çox, 3-ü də böyümüşsə və 3-ü də alınmışsa təkrarlama ehtimalı çox-çox düşüktür. Yəni artıq hemoroid də sadəcə cərrahi müalicə deyil, yəni o toxumaları kəsib çıxarmaq deyil, lazer dediyimiz yeni bir uygulamalarımız var ki, çox kiçik bir kəsiklə lazer probunu içəriyə doğru salaraq o damarları yandırırıq. Bu daha çox birinci və ikinci dərəcədə icra olunur. Ondan sonra 5 il içərisində bu xəstəliyin təkrarlanma ehtimali %30-dur. Bu da kimlərdədir? Qəbizliyi keçməyən, devam edən və bizim verdiyimiz tövsiyələrə uymayan kişilərdə. Mən istərdim anal çatlarla bağlı da danışaq doktor. Bəs anal çatları yaradan səbəb nədir? Yenə qəbizlik əsas faktordur mu? Bəli, təməl əsas faktor qəbizlikdir maalesef. Stres faktoru da burada önəmlidir ki, bağırsaqlar stresdən dolayı qəbizliyə girir nəticə olaraq və bundan dolayı anal çat yarana bilər. Niyə yaranır? Təməl səbəb budur. Yəni, mənim burada əsas vurgulamaq istədiyim durum, proktoloji bölgədə, yəni anal bölgədə sıxıntısı olan xəstələr bu hemoroiddir deyib keçməsin. Çox fərqli xəstəliklər var və hər birinin müalicəsi isə tamamilə fərqlidir. Anal çatda təməl yaranma problem qəbizlikdir. Qəbizlik olduğu zaman sərt topa şəklində nəcislər olur. Və bunu çıxardarkən, çıxarmaq istəyərkən çox ciddi bir ıqınmaq gərəkir və o sərt dışqılar, nəcislər anal bölgədə o mukozayı yırtır. Yırtdığı zaman ilk öncə bir normal bir dərinin yırtılması kimi düşünün, bir qanaxma olur. Və onun altında internal sfinkter var. Bu sfinkter bu yaralanmaya bağlı gərginləşir. Və xəstəmiz tualetə çıxma istəyi olmur. Çünki hər tualetə çıxdığı zaman ciddi bir ağrı ilə qarşı və tualetdən qaçır xəstələ, geciktirir. Bu isə bir çox bir qısa dövran yaradır. Bəli, dövran yaradır ki, xəstəmiz tualetə çıxmır, geciktirir. Geciktikcə o nəcis daha da sərtləşir və növbət dəfə çıxdıqda daha da ciddi bir şəkildə yaralayır. Bunu qırmaq lazımdır təməl. Anal çatda təməl mexanizmam bu olduğu üçün ilk öncə yenə cərrahiyyə deyil. Cərrahiyyə sonrasındadır. Doktor, bəs öz-özünə sağala bilərmi anal çat? %60-%80-i öz-özünə sağalır. Nə ilə sağalır? İsti su tutulmağı ilə. Bəlkə də heç insanların özünün xəbəri olmur.
Ağrı mütləq olur. Yəni anal çatda bir ağrı hiss edirlər, amma xəbərləri olmur ki, anal çat yaranır. Bəli, bəli. Diaqnozunu bilmirlər, bəli. Ağrı olduğunu düşünürlər, ağrıyı da gidərmək üçün su tuturlar, baxırlar ki, su faydalı oldu, o suyu biraz daha da artırırlar. Qəbiz qalmamaq üçün təsadüfə meyvə, tərəvəz bir şeylər yeyirlər, daha yumşaq bir nəciz çıxır və 2-3 həftə yumşaq nəciz çıxar və isti su tutulursa, zaten %60-%80-i sağalır. Bəs hansı hallarda sağalmır? Sağalmayan çatlar bəli, bir ay müddətində olan xəstənin şikayəti bir ay vardırsa, bu kəskin anal fissur dediyimiz, yəni anal çat xəstəlidir. Bir aydan fazla sürürsə, artıq bu xronikdir. Xronik olduğu zaman yenə də ilk öncə biz 4-6 həftə xəstə əgər icra etmişsə, əməliyyat öncəsi bu şeyləri yapın deyirik və burada artıq dövrəyə bir dərman girir ki, bunlar o sfinkter, daralan sfinkter, gərgin olan sfinkteri yumşaldıcı, onun tonusunu azaltıcı dərmanlar istifadə olunur. 4-6 həftə bunu icra edirik. Əgər keçməzsə, o zaman əməliyyat önəririk xəstələrə. Əməliyyat nədən ibarətdir, doktor? Əməliyyatla bağlı da çox insanların qorxusu var. Deyirlər ki, bu əməliyyatlar ağır əməliyyatlardır, əməliyyatdan sonra uzun müddət ciddi ağrılar olur. Həqiqətən mi bu belədir, yoxsa xəstədən xəstəyə dəyişir bu? Xəstədən xəstəyə görə dəyişir. Fərdi olaraq bəzi xəstələr daha çox ağrı hiss edə bilər. Amma ağrı daha çox hemoroid əməliyyatlarından sonra olur. Hemoroid əməliyyatlarında eksizional bir əməliyyat yapırsansa, bu zaman 2 həftə, 3 həftəyə qədər xəstələrdə özəlliklə tualetə çıxarkən ağrılar ola bilər. Bunun üçün də dərmanlar verilir zaten. Amma anal çatda ağrı təməl mexanizm olduğu üçün əməliyyatdan sonra çox fazla bir miqdar alır. Bir və ya 2 gün olar və ya olmaz. Təməl əməliyyatı bunun LIS dediyimiz lateral internal sfinkterotomi dünyada artıq gold standartdır. Bu əməliyyat icra olunur, amma fərqli əməliyyatlar da var. Çünki çatın yerləşim yerinə görə dəyişir. Burada diqqətli olması gərəkən yenə də əgər ki çat uyğun yerində deyilsə, yəni anterior və posterior bölgə dediyimiz, yəni saat 12 və 6 istiqamətində deyilsə, laterallardaysa, yenə də bir kolonoskopiya mütləq olmalıdır ki, inflamatuar bağırsaq hastalıqları dediyimiz kron xəstəliyi kimi xəstəliyin olmadığından əmin olmalıyıq. Çünki kron xəstəliyi varsa, bunun tək müalicəsi medikal tedavidir. Doktor, anal çatın əməliyyatından sonra bu çatı yaradan səbəblər hələ də aktual qalarsa, misal üçün, yenə qəbizlik davam edərsə, yenə çatın yaranması mümkündür, deyilmi? %20-25 mümkündür. Qəbizliyi zaten aradan götürməliyik, təməl faktor odur. Amma sfinkterləri biz kəsdiyimiz üçün, internal sfinkteri kəsdiyimiz üçün, o bölgədə darlıq olmayacağı, spazm olmadığı üçün artıq çox yaranacağını düşünmürük. Burada ən önəmli şey o sfinkterləri doğru kəsə bilməkdir. Xarici sfinkterə toxunmamalıyıq, çünki bu əməliyyatlardan sonra ağrı falan bunlar keçər 3-5 gün, amma əsas təməl problem xəstələrimiz qazını və ya tualetini tuta bilmirlər. Mümkündür mü uğursuz bir əməliyyatdan sonra nəcis qaçırması olsun xəstədə? %10-12 xarici sfinkteri əgər kəsilibsə, ona zərər verilibsə, bu oran daha çox artır. Bir də belə bir şey var, bəzən cərrahlarımız deyir, yox, bir şey olmadı, etdik. Amma şu an bir şey deyil. Xəstə 35 yaşındadırsa şu an əlaməti yoxdur. 55 yaşına gəldiyində tuta bilməyəcək o sizə. Ona görə doğru həkim seçimi çox önəmlidir. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku City Hospitalının həkimi uzman ümumi cərrah Xəyal Aslanov idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050-742-22-33 nömrəsinə zəng etmək olar. Uzman ortoped travmatoloq Kənan Mirzadə Baku City Hospitalda icbari tibbi sığorta ilə travma idman zədələri, onurğa deformasiyası, artroplastika, uşaq ortopediyası, ortopedik onkologiya ilə bağlı əməliyyatları icra edir. Həkimlə əlaqə saxlamaq üçün 051-988-68-38 nömrəsinə zəng edə bilərsiniz. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050-662-69-92 nömrəsinə zəng edə bilərsiniz.
Mən sizinlə sağollaşıram, əziz tamaşaçılar. Efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Sağ olun, sağlıqla qalın. Səhiyyə xəbərlərini izləyirsiniz. Bələdçiniz mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Əgər böyrəklərinizdəki daşlardan tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, o zaman icbari tibbi sığorta xətti ilə doktora müraciət edin. Əlaqə nömrəsi 050-662-6992. Ümid edirəm ki, bütün ağır xəstəliklərlə, xroniki xəstəliklərlə bağlı bu xəbəri vermək qismətim olar. Məsələ burasındadır ki, Çində bir nəfər şəkər xəstəliyindən tamamilə qurtulub. Detallara baxaq. Çinli həkimlər 59 yaşlı kişinin şəkər xəstəliyini kök hüceyrə terapiyasından istifadə edərək sağaltdıqlarını bildirib. Tarixdə ilk dəfə baş verən hadisənin araşdırması Cell Discovery jurnalında dərc olunub. Xəstə 2021-ci ildə kök hüceyrə transplantasiyası əməliyyatı keçirib. O, 2022-ci ildən bəri qan şəkərinin səviyyəsinə nəzarət etmək üçün heç bir dərman qəbul etməyib. Terapiyadan əvvəl kişi 25 ildir 2-ci tip diabetdən əziyyət çəkib və mədaltı vəzində insulin istehsal edən demək olar ki, bütün hüceyrələri itirib. Belə xəstələrin tez-tez bu hormonun inyeksiyasına ehtiyacı olur. Sinir, böyrək və ürək zədələnmə riski artır. Laboratoriyada çalışan alimlər kök hüceyrədən mədaltı vəzi hüceyrələri yaradıb. Bu araşdırmada alimlər mədaltı vəzi hüceyrələrinə çevrilmək üçün kokteyldən istifadə ediblər. Bu hadisədən əvvəl bir nəfərdə olsun şəkər xəstəliyindən xilas olmayıb. Dərman qəbul etmədən qan şəkərinin səviyyəsini müvəqqəti olaraq normala yaxınlaşa biləcəyi remissiyası mümkün olduğu göstərilib. Alimlərin təsvir etdiyi hal, həyat tərzini dəyişmədən orqanizmin qan şəkərini tənzimləmək qabiliyyətini bərpa etməyin mümkün olduğunu göstərib. Bunu təsdiqləmək üçün daha çox araşdırma tələb olunacaq. Araşdırma dünyada 9-cu əsas ölüm səbəbi olan diabetdən əziyyət çəkən yarım milyard insan üçün irəliyə doğru böyük bir addım ola bilər. Alzheimer xəstəliyinin müalicəsi üçün yeni üsullar təklif olunur. Baxaq görək, elm dünyası buna nə deyir? Tədqiqatçılar Alzheimerin inkişafını potensial olaraq yavaşlatmaq və dayandırmaq üçün yeni yol müəyyənləşdirib. Sinay dağındakı İKAN tip məktəbinin tədqiqatçıları xəstəliyin gedişatını potensial olaraq yavaşlatmaq və dayandırmaq üçün yeni bir yol müəyyən edərək Alzheimer xəstəliyinin tədqiqatında əhəmiyyətli bir irəliləyiş əldə edib. Alzheimerin patofiziologiyasında reaktiv astrositlərin və pleksin B1 zülalının roluna diqqət yetirən araşdırma beyin hüceyrəsi əlaqəsinə dair mühüm məlumatlar verir və yenilikçi müalicə strategiyalarına qapı açır. Araşdırma mayın 27-sində Nature Neuroscience jurnalında dərc edilib. Bu tədqiqat beynin Alzheimer xəstəliyinin əlaməti olan amiloid lövhələrini təmizləmək qabiliyyətini artırmaq üçün pleksin B1 zülalının manipulyasiyasına əsaslanır. Xəstəliyə cavab olaraq aktivləşən beyin hüceyrəsi növü olan reaktiv astrositlərin bu prosesdə həll edici rol oynadığı aşkar edilib. Onlar amiloid lövhələri ətrafındakı məsafəni idarə etməyə kömək edir. Digər beyin hüceyrələrin bu zərərli çöküntülərə necə daxil ola biləcəyinə və təmizlənməsinə təsir göstərir. Həddindən artıq idman etmək insan üçün sağlamlıqdır, yoxsa ziyanlı? Bu barədə düşünməmişsinizsə, məncə süjeti mütləq izləyin, cavabınız olacaq. Ekstremal idmanla məşğul olanlar daha uzun yaşayır. Daimi məşq sağlam həyat sürməyin vacib bir hissəsidir. Lakin bəzi intensiv idman növləri xeyirdən çox zərər verir. Araşdırma British Journal of Sports Medicine jurnalında dərc olunub. Tədqiqatçılar 4 dəqiqədən az 1 mil qaça bilən seçilmiş bir qrup elit qaçış üzrə idmançını izləyib və onların ümumi əhalidən orta hesabla 5 il daha çox yaşaya biləcəyini hesablayıb. Tədqiqatı əsaslandırmaq üçün məşq növləri və müddət ilə bağlı əlavə araşdırmalara ehtiyac var. Hər kəs müntəzəm məşq etməyin sağlam həyat üçün vacib olduğunu bilsə də, əvvəlki bəzi tədqiqatlar intensiv məşqlərin əks təsir göstərə biləcəyini sübut edib. Bu araşdırmanın aparıcı müəllifin sözlərinə görə, cəmiyyətdə çox məşq etməyin xeyir olması haqqında yanlış düşüncə formalaşıb. Amma tədqiqatlar göstərir ki, həddindən artıq gərginləşdirən məşqlər orqanizmə fayda vermir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Daha çox tibb xəbəri isə sağlamolun.az saytındadır. Oradan oxuya bilərsiniz. Mən isə hər birinizə sağollaşıram. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.